Qazaxda plastik tullantılara yeni həyat adlı sərgi keçirilib. Sərgi rayonun Araz Əmilov adına Daş Salahlı kənd 1 saylı tam orta məktəbində baş tutub. Sərgidə ətraf mühitin plastik tullantılardan təmizlənməsi ilə bağlı video sərf nümayiş etdirilib. Sonra isə məktəbin gənc sistemçilərin plastik tullantılardan ibarət müxtəlif növ əl işləri nümayiş etdirilib. Sərgidə məlumat verilib ki, hazırda ətraf mühiti çirkiləndirən əsas faktorlardan biri də plastik qablaşdırma tullantılarıdır. Plastik və polietilen məhsullar yandırılarkən insan orqanizmi üçün zərərli kimyəvi maddə dioksin ifraz olunur. Dioksin bənzər quruluşa malik kimyəvi maddələrin birləşməsindən formalaşır. Bu birləşmələr hidrogen, karbon, oksigen və xlor atomlarından ibarətdir. Beynəlxalq Xərçəng Araşdırma İnstitutunun açıqlamasına görə dioksin xərçəng xəstəliyi əmələ gətirir. Prezident İlham Əliyev 2019-cu ilin fevralın 7-sində Azərbaycan Respublikasında plastik qablaşdırma tullantılarının ətraf mühitə mənfi təsirinin azaldılmasına dair 2019-2020-ci illər üçün tədbirlər planının təsdiq edilməsi haqqında sərəncam imzalayıb. Ətraf mühitin mühafizəsinə töhfə vermək hər kəsin borcudur. Çıxış edən natiqlər bildirib ki, bu layihəni həyata keçirməklə biz məktəblilərdə ətraf mühitin plastik tullantılardan təmizlənməsinə öz töhfəmizi vermiş oluruq və bu bizim hər birimizin borcudur. Bildiyimiz kimi plastik qablar ətraf mühitə olduqca mənfi təsir göstərir. Onların hətta parçalanması belə uzun illərə baş verir. Yəni biz bununla davamlı inkişafa necə getməliyik? İnsanların yer üzərində ağıllı qabığı, nosferin formalaşması, davamlı inkişaf, şagirdlərdə ekoloji mədəniyyətin formalaşması, ətraf mühitə, ətraf aləmə qayğı ilə yanaşmanı tövsiyə etmək məqsədi daşıyır. Bizim məktəbimizdə də belə layihələr tez-tez həyata keçirilir. Belə ki, müəlliməmiz, biologiya müəllimi, Respublika Prezidentimizin bu ətraf mühitin qorunması, ekoloji təmizlik, təkrar emal, davamlı inkişaf və s. bu kimi layihənin davamçısı olaraq, davamı olaraq daha doğrusu şagirdlərdə tərbiyəvi iş aparmaq, maarifləndirmə aparmaq, ətraf aləmin qorunması və s. üç məqsədi ilə bax bu layihəni həyata keçirmişik. Şagirdlər də plastik tullantılarda yeni həyat layihəsində iştirak edərək ekologiyanın təmizlənməsinə öz töhfələrini verdiklərinə görə fəxr etdiklərini bildiriblər. Sonda sərgidə qalib olan gənc sistemçilər Fəxri Fərman və layihə rəhbərinin müəllifi olduğu biologiya tapmacalarının dili ilə kitab hədiyyəsi ilə təltif edilib. Elvin Qudratov, Kamran Əsçi Paralı, Rüfət Ağıyev, Dünya TV.